Ünvanlı sosial yardım dekabr ayı üçün hər zamankından daha tez ödəniləcək. Yenisabah.az xəbər verir ki, bu barədə Trendin sorğusuna cavab olaraq Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ilə məlumat verilib. Məlumatda bildirilib ki, dekabr ayının sosial yardımları bayramlarla əlaqədar olaraq hər zamankından daha tez, yəni dekabrın 22-sindən kimi ödənilib yekunlaşacaq. Qeyd etdik ki, ünvanlı sosial yardım adətən ayın sonlarında, yəni 25-indən sonra ödəməyə başlanırdı.